Zəfər onun taleyinə hələ körfəlikdən yazılmışdı. İdman meydanlarının mübarizi Novruz bugün də döyüş meydanlarında qələbə qazandı. Bu, onun son mübarizəsi olsa da adını tarixin şərəfli səhifəsinə yazdı. Novruz Həsənov 1996-cı il fevral ayının 20-si Gədəbəy rayonunda doğulub. 2003-cü ildə cüdo idman növü ilə məşğul olmağa başlayıb. Dəfələrlə birinciliyi əldə edərək fəxri fərman və medallara layiq görülüb. 2016-cı ildə isə həqiqi hərbi xidmətini başa vurub. Həmin ildən ali təhsilini davam etdirib və 25 iyun 2018-ci ildə məzun olub. Cüdoçumuz Novruz 2020-ci il sentyabrın 29-unda könüllü olaraq cəbhəyə yollanır və o da silahdaşları ilə birgə hünər meydanına atılır. Murovdağ uğrundakı döyüşlərdə, daha sonra Füzulinin və kəndlərinin alınmasında iştirak edir. 2020-ci ilin noyabr ayının 8-də Şuşa uğrunda gedən döyüşlərdə şücaət göstərərkən şəhid olur. Getməmişdən bir gün qabaq, dedi, gedib bayraq alacaq, birini maşınla vurur. Birini dedi, maşınla vuracağım, birini de dedi, magazinin kabağına vuracağım. Seher sözünü çağırdılar, çağırışına gitti. Birinci Murov Dağı'na gitti, Murov'a parmıştılar. Bir hafta 10 gün orada kaldılar, sonra geldiler. Füzili yapardılar, füzilide de yine orada oldular. Eşine demirdi, derdim ne terdi, derdi, yaxşılıqdı, eşine yoktu. Oradan da gitti Şuşa uğrunda olan. Döyüşlərdə komandirlə bir yerdə mizada düşdülər. Mülamiyyət atıflar orada. Şəhid olur. Ayın 14-ü bildik biz. Ayın 6-sından zəngi kəsildi. Sonra mən də özümü sığışdıra bilmirdim. Dedim, gedim, örgənim görüm, bu hardadır, bundan niyə zəng gəlmir? Bu həməşə danışırdı. Getdim, vayonkomatda qoymadılar. Dedilər, bir xəbər olsa deyəcəm. İşte. Axırda da belə dedilər. Qardaşımla axırıncı dəfəm ayın 6-sı danışmışıq. Onda Füzulidə idilər. Füzulidə idi və dedi ki, hər şey yaxşıdır. Mən qardaşımla fəxr eləyirəm. Yəni, adi bir sıradan ölüm deyil. Yəni, şəhidlik ən gözəl ölümdür. Nə bilim, belə hiss eləyirəm ki, o bizi görür. Hiss eləyirəm ki, o, yəni, ölməyibdir. Yəni, ruhən yanımızdadır. Yəni, bilmirəm. Həqiqətən, qardaşsız, yəni, mən təsəvvür eləməzdim ki, bir gün qardaşım olmaz. Yəni, mən fəxr edirəm ki, mənim qardaşım şəhidlik zirvəsinə ucaldı və fəxrlə, yəni, fəxr olunası bir ölüm qismət oldu ona. Yəni, sıradan bir ölüm olmadı. Yəni, mən qardaşımla fəxr eləyirəm. Qeyd edək ki, şəhidimiz 2020-ci il noyabrın 14-ü Gədəbəy rayonunun Şəhidlər xiyabanında dəfn edilib. 44 günlük zəfər tariximizi yazan oğulların sırasında yer alan qəhrəmanımız ölümündən sonra vətən uğrunda, Şuşanın azad olunmasına görə, hərbi xidmətlərə görə medalları ilə təltif edilib.